Əvvəlcə dəqiqləşdirək ki, Lavrov nəyə görə Qarabağla Donbası müqayisə eləyib və Donbasa Minsk razılaşmaları ilə verilmiş hüquqların Qarabağdakı ermənilərə verilməsini təklif etmək nə deməkdir? Azərbaycan hakimiyyəti bu barədə susub, Azərbaycan hakimiyyətinə yaxın media isə utanmadan belə təbliğat aparıb, belə təqdimat veriblər ki, Güya Lavrov nəsə yaxşı bir şey danışıb və ermənilərə maksimum nəyə ümid olacaqlarını deyib. Belə çıxdı ki, Azərbaycan hakimiyyəti ən azı onun ideoloji qanadı, bu mətbuat orqanlarına tezis verən qanadı, Lavrovun dediklərini ya başa düşmədilər, ya da ona elə haqq qazandırdılar. Əslində isə Lavrovun Azərbaycanla bağlı dediyi, Qarabağla bağlı, yəni konkret olaraq Qarabağda yaşayan erməni vətəndaşlara Ukraynanın Donbas vilayətlərində, Donetsk, Luganskda yaşamış ruslara 14-cü ildə əldə olunmuş Minsk razılaşmaları ilə verilən həmin o hüquqların verilməsini dilə gətirməsi Azərbaycanı çox ciddi şəkildə təhdid edir. Fakt ki, Lavrov Qarabağla Donbas arasında müqayisə yaratmaqla Qarabağa statusla bağlı müzakirələri açıq elan edir. İndi mən izah eləyəcəm ki, həmin Minsk razılaşmalarında Lugansk və Donetskda yaşayan ruslara hansı hüquqların verilməsindən söhbət gedirdi. Əziz həmvətənlər, faktiki olaraq həmin bölgələrə Rusiya silah gücünə nail olmuşdu ki, Ukraynada məcbur qalıb, gücü yox idi, vaxt qazanmaq üçün həmin razılaşmada qəbulləmişdi ki, geniş bir muxtariyyət veriləcək. Bəli, sənəddə muxtariyyət adı yazılmamışdı. Sənəddə bu gedirdi ki, Donetsk və Lugansk vilayətlərinin deməli, xüsusi səlahiyyətli qurumları yaradılacaq. Demək, müəyyən ərazisində, o zaman hələ Donetsk və Lugansk vilayətlərini tam işğal eləməmişdi Rusiya, hələ bu gün də Donetski tam işğal eləməyib. Amma həmin o bölgələrdə ki, Rusiyanın nəzarəti yaranmışdı, Rus etnik separatizmi orada özünün qurumlarını yaratmışdı, güya o qondarma Donetsk Xalq Respublikası, Lugansk Xalq Respublikası. Bax, həmin o Minsk razılaşmasında aradan çox şey il keçib, 8-9 il vaxt keçib, xeyl adam yəqin xatırlamır. Fransanın və Almaniyanın vasitəçiliyi ilə Minsk razılaşmasında həmin o qondarma respublikalara müəyyən hüquqlar vəd olunur. Nə idi vəd olunan? İlk növbədə Ukraynanın konstitusiyası dəyişməli idi. Təsəvvür edirsiniz? Yəni, paralel gətirəndə bu o deməkdir ki, Lavrov bizə də deyir ki, Qarabağda ermənilərə elə hüquqlar verilməlidir ki, onun təsbit olunması üçün Azərbaycanın konstitusiyası dəyişməlidir. Başa düşdünüz mü, əziz həmvətənlər? Çünki həmin Minsk razılaşmasında Donbasdakı ruslara verilən hüquqlara görə Ukrayna konstitusiyası dəyişməli idi. Nə olmalı idi? Regional özünüidarə genişləndirilməli idi. Desentralizasiya olmalı idi. Yəni, əsas hakimiyyət idarə etmənin əsas yükü keçməli idi bölgələrə, vilayətlərə. Faktiki Ukraynanı federallaşdırmaq istəyirdilər. Məqsəd Ukraynanı federallaşdırmaq idi. Və ona görə də Ukraynanın konstitusiyasının dəyişməsindən gedirdi. Bəs Ukrayna necə oldu ki, o razılaşmanı qəbulləmədi? Bu boyda savaşı gözə aldı, Kiyevin belə işğalını gözə aldı, amma Minsk razılaşmasını yerinə yetirmədi. Çünki həmin Minsk razılaşması faktiki Ukraynanın dövlətinin idarə etməsini o separatçılardan asılı edirdi. O qədər geniş bir muxtariyyət veriləcəkdi Donetskda və Luganskdakı ruslara. Sonra onların hansı səlahiyyət olacaqlar? Onlar deməli, yerli özünidarə qurumu yaradacaqlar. Ad qoyulmamışdı buna bir muxtariyyət, avtonomiya deyilməmişdi. Amma yerli özünidarə etmə qurumu olacaqdı və o yerli özünidarə etmə qurumunu Ukraynanın mərkəzi hakimiyyətinin buraxmaq səlahiyyəti olmayacaqdı. Həmin o yerli özünidarə etmə qurumunun özünün xalq milisini yaratmaq hüququ olacaqdı və Donetsk və Luganskdakı silahlı orduları xalq milisi kimi rəsmiləşdirəcəkdilər və hətta həmin bölgələrdə prokurorların, hakimlərin təyin olunması da yerli özünidarə etmə orqanları ilə razılaşdırılmalı olacaqdı. Siz gördünüzmü, necə böyük bir səlahiyyətlərdən gedir söhbət. Həmin o yerli özünidarə etmə orqanının, qurumunun sərhədləri olacaqdı. O sərhədləri Ukrayna hörmət eləyəcəkdi. Yəni, bu muxtariyyətin bəs gözü qaşı olmur ki,
geniş bir muxtariyyətdən söhbət gedirdi burada. Təqribən, məsələn, bizim 88-ci ilə qədər olan Dağlıq Qarabağdakı muxtar vilayətin statusu kimi bir statusdan söhbət gedir. Üstəlik, burada Qarabağdan fərqli olaraq, Qarabağ məsələn muxtar vilayəti var idi bu münaqişə başlayana qədər. Amma o bizim unitar dövlət quruluşumuzu təhdid eləmirdi. Bizdən heç kim tələb eləməmişdi ki, biz özümüzün siyasətimizi həmin o əyalətlərlə razılaşdıraq. Burada bu var, Minsk razılaşmalarında. Hətta Qarabağın 88-ci ilə qədər ki, o rəsmən muxtar vilayət statusundan daha negativ və Qarabağın hələ 88-ci ildə olan mövcud o muxtar vilayətinin də özünün milisi yox idi. Amma Donbasdakı o qondarma xalq respublikalarının xalq milisi, silahlı qüvvələri də nəzərdə tutulurdu və sərhədlərinin də qəbul edilməsi nəzərdə tutulurdu və konstitusiyada bunun öz əksini tapması nəzərdə tutulurdu. İndi siz gördünüzmü nə boyda məsələdən söhbət gedir? Lavrov əlbəttə ki, uzun illərin diplomatıdır, nəyi harada necə danışmağın fərqindədir. Ona görə də ütürü danışıb ki, siz çox böyük ümidləriniz olmasın, Donbasda olduğu kimi siz öz dilinizi inkişaf elətdirəsiniz, mədəniyyətinizi inkişaf elətdirəsiniz, öz dilinizdə təhsil alacaqsınız. Cəmaat da oxuyur, deyir ki, milli azlığın öz dilini inkişaf elətdirməsində nə problem var? Bizim üçün doğrudan da orada problem yoxdur. Amma axı hamının xəbəri yoxdur, bilənlər də bu barədə danışmır axı. Minsk razılaşmalarında həmin o Rusiyanın separatçı qurumlarına hansı səlahiyyətlərdən söhbət gedirdi? Və faktiki bu gün həmin o paraleli ortaya gətirməklə Lavrov Qarabağa xüsusi səlahiyyətin verilməsini gündəmə gətirib, Azərbaycan konstitusiyasının Qarabağ separatçılarının xatirinə dəyişdirilməsini gündəmə gətirib və Qarabağdakı həmin o bu günləri himayə elədikləri silahlı qüvvələrin gələcəkdə xalq milisinə çevrilməsini gündəmə gətirib. Azərbaycan cəmiyyətinin bundan xəbəri olmalıdır. Bizim borcumuzdur bunu demək. Bilirsiniz bu mənə nəyə xatırladır? 2009-cu ildə İlham Əliyev gedib Minsk qrupunda o yenilənmiş Madrid prinsipləri adı altında öz müqəddəratı təyin etmə prinsipinə razılıq verəndə də biz burada sos siqnalı verdik cəmiyyətə. Cəmiyyət bizim dediklərimizi olduğu kimi qəbul eləyə bilmədi. Azərbaycan hakimiyyətinin yalancı təbliğatı keyitdi insanları və bu gündə indi Avropa Parlamentinin qərarında həmin sənəd zühur eləyir ki, vaxtı ilə sizin özünüzün dövlət rəhbərliyiniz razılıq verib həmin Madrid prinsiplərində öz müqəddəratını təyin etməyə bunu gələcəkdə nəzərə alarsınız. İndi də bənzər təhlükəli bir proses baş verir. Bu qədər əcaib bir təklif verilir Azərbaycanla bağlı. Azərbaycan hakimiyyətinin səsi çıxmır. Nə günə gərəkdir Azərbaycanın dövlət hakimiyyəti? İlham Əliyev nəyə görə Lavrovun cavabını vermir? Xarici İşlər Naziri nəyə görə Lavrovun cavabını vermir? Və siz deyildiniz ki, deyən heç bir status olmayacaq. Və siz fərqində deyilmisiniz ki, Minsk razılaşması Donbasdakı həmin o qondarma qurumlara geniş status nəzərdə tuturdu. Və bu statusun ayrıca Ukrayna qanunu ilə qəbul edilməsi nəzərdə tuturdu. Və onun konstitusiyada təsbit olunması nəzərdə tuturdu. Özünüzü niyə görə bilməmiş kimi aparırsınız? Yoxsa bütün səlahiyyətləri vermişsiniz əlinizdən artıq Lavrova söz deyə bilməzsiniz? Bütün dünyanın sıxışdırdığı, küncə qoyduğu, işğalçı kimi dünyadan təcrid elədiyi Lavrov Azərbaycan siyasətçiləri üçün, Azərbaycanın dövlət rəsmiləri üçün nəyə görə bu qədər toxunulmaz adam olub? Onun nə həddidir ki, Azərbaycanın dövlət quruluşuna problem yaradan təşəbbüslərlə çıxış edir? Kim olur olsun, dünyanın heç bir yerində olan siyasətçinin bu günləri Azərbaycanın dövlət quruluşuna, konstitusiya quruluşuna xələl gətirən təşəbbüslərlə çıxış eləmək imkanı olmamalıdır. Və biz Azərbaycan siyasətçiləri iqtidardan müxalifətdə olmağımızdan asılı olmayaraq onun qarşısında susmamalıyıq. Amma çox təəssüf ki, Azərbaycan hakimiyyəti susur. Çünki siyasi baxımdan bu gündə özünü Putinlə, bütün avtoritar rejimlərlə bir qayıqda, bir gəmidə görür. Çünki narahatdır ki, əgər Putinə qarşı çıxsa, onda qərbə doğru açılmalıdır. Hamı ilə eyni vaxtda savaşmayacaq sanki. Rusiyanın bu anti-Azərbaycan siyasətinə etiraz eləsən, günü-gündən Müdafiə Nazirliyi videoları yayır ki, deməli, erməni separatçıları üçün orada hərbi yüklər daşıyırlar. Rusiyanın sülh məramlıları. Kimə şikayət edirsən? Mənə mi, xalqa mı, kimə şikayət edirsən? Get postunu qoy ora. Qoya bilmirlər. Nəyə görə qoya bilmirlər? Çünki qərblə yaxınlaşmaq istəmirlər. Nəyə görə qərblə yaxınlaşmaq istəmirlər? Axı, Gürcüstan yaxınlaşıb, Ermənistan yaxınlaşıb. Və Ermənistan ona görə bu günlər indi özünü
bu qədər belə ötkəm aparır ki, arxasını söküb Avropa Birliyinə, indi məcbur olur Lavrov da ona jest edir. Əslində bu təşəbbüsün, erməni separatizminin xeyrinə bu təşəbbüsün meydana gəlməsi bilirsiniz nədir? Bu Rusiyanın Ermənistana revansıdır. Ermənistan faktiki Rusiyanı atır, bizim üstümüzə atır, Rusiyanı çıxıb gedir qərbə doğru. Və Rusiyanın indi Ermənistanı durdurmağa imkanı yoxdur. Nə eləyir? Deyir ki, Avropanın sənə verə bilməyəcəyini də mən sənə verəcəm. Bizi itirməkdən qorxmur. Çünki arxayındır bizdən ki, Əliyevin avtoritar hakimiyyətinin mahiyyəti imkan verməyəcək ki, qərbə doğru geçsin. Amma Ermənistanı itirməkdən qorxur. Ermənistanı itirməməkdən ötürü. İndi Ermənistana bu şəkildə jest eləyir. Ermənistana güzəş təklif eləyir. Deyir, fikir ver, bu günləri nə Washington, nə Brüssel sənə verə bilməyəcəyi güzəşli mən təklif eləyirəm. Necə ki, Soçi görüşündə Putin eynisini elədi. Amma Azərbaycan hakimiyyətinin o təpəri, o cəsarəti yoxdur ki, Putinin, Lavrovun anti-Azərbaycan təşəbbüslərinə etiraz eləsin. Nəyə görə? Çünki bunu eləməkdən ötürü dünyaya inteqrasiya eləmək lazımdır. Avropa Birliyi ilə, bütövlükdə Qərblə münasibətləri gəlişdirmək lazımdır. Bəs bunu nəyə görə eləyə bilmirlər? Çünki o zaman kürsülərinə ayamandı birdən təhlükə yaranlar, demokratik olar. Azərbaycan xalqının seçib seçilmək imkanı olar. Azərbaycanda azad mətbuat olar. Bunların bu korrupsiya imperiyaları çökər. Nə qədər olacaq axı? Nə qədər bu xalqın sərbətini talan eləyəcək? Sonsa bunun bir sonu olmalıdır. İndi heç olmasa sizin o korrupsiya maraqlarınıza görə Azərbaycanın dövlət maraqları bu qədər əziyyət çəkməsin axı. Ona görə də əziz həmvətənlər bilməlisiniz ki, Lavrovun Qarabağda yaşayan o bir qrup, bir ovuc erməni Azərbaycan vətəndaşlarını Donbasdakı Rusların yaşayışı ilə, onların deməli o qondarma respublikalarının statusu ilə bərabərləşdirməsi çox təhlükəlidir və yeri gəlmişən həm də ona görə təhlükəlidir ki, Donbasdakı o respublikalara istənilən hüququn verilməməsi nə ilə nəticələndi? Həmin respublikaların Rusiyaya birləşdirilməsi ilə, onların işğalı ilə. Həm də bunu bu şəkildə oxumaq lazımdır. Əgər paralellik gətirilirsə, taleyin də paralelliyini biz düşünməliyik ki, bu jest ola bilər, bu mesaj da ola bilər Lavrovun bu çıxışında. Ona görə də biz xalq olaraq bilməliyik ki, taleyimiz üçün, ərazi bütövlüyümüz üçün ciddi təhlükələr var və Azərbaycanın indiki hakimiyyəti o təhlükələri önləmək iqtidarında deyil.